Amerika Birleşmiş Ştatlarının İraqdakı hərbi bazası növbəti dəfə raket hücumlarına məruz qalıb. Ənbar əyalətində yerləşən Ayn əl-Əsəd hərbi obyektində 3 güclü partlayış səsi eşidilib. Hücumun nəticələri barədə isə məlumat verilmir. Xatırladaq ki, bundan əvvəl Şimali İraqda Amerika hərbiçilərinə kamikadze pilotsuz uçuş aparatları ilə hücum olub. Nəticədə biri ağır olmaqla 3 Amerikalı hərbiçi xəsarət alıb. Birleşmiş Ştatlar ordusu isə hücumlara cavab olaraq Hizbullah qruplaşmasının hədəflərini vurub. Rəsmi Bağdat Amerikalıların hücumlarını pisleyip ve bunları düşmənçilik hərəkəti kimi qiymətləndirib. İraqın baş nazirinin mətbuat xidməti hava zərbələri nəticəsində bir nəfərin öldüyünü, 18 nəfərin yaralandığını bildirib.